dudağımda bir misra. Əl elə iradına. Ömrü şeir qoxulu. Qəlbi tənha qadına. O köksündə çırpınan ürək həsrət çiçəyi. Sən çəkdiyim dərdlərin ən gözəli. Göyçəyi. Misralara səhmisən ağrısını bu eşkin. Həsrətinlə üşüyür qapısından gir eşkin. Dodağında titrəyən misralara salam de. Könlünü duymazlara sözüm yoxdur. Lalam de. Bu ayrılık qoxulu qəlbimi al ovcuna. Nəfəsini qoxlasın. Qoy uçuna, uçuna. Kaş yuxun qarışmasın. Bir qəribin sözündən. Mənim şeir qoxulu. Muğayat ol özündən. Thank you.